Salam dostlar, hamınızı xoş gördük. Bugünləri Park Bulvarda Don Marleone filminin treylerinin press nümayişi keçirilir. Və gördüyünüz kimi məndən arxada filmdə rol alan aktyorlar, rejissor və filmin quruluşçu operatoru, həmçinin ssenaristi. Bundan əlavə media nümayəndələri buradadır. Birazdan treylerin nümayişi başlayacaq. Artıq bir neçə dəqiqə sonra Don Marleone filminin rəsmi treyleri təqdim olunacaq. İnşallah treyleri izləyəndən sonra fikirlərimi sizinlə bölüşəcəm. Mən əminəm ki, siz treyleri izləyəndən sonra deyəcəksiniz ki, wow, bu nə idi? Azərbaycan filmlərində belə bir treyleri izləməmişsiniz. Mən elə bilmirəm, filmdə nə olacaq, filmi görməmişəm. İnşallah aprelin 20-si filmi də izləyərik. Treylerini izləyən kimi ilk anlayan fikirlər bundan ibarət ki, möhtəşəm döyüş səhnələri var. Treylerdə gördüyüm qədərilə montaj superdir. Tiklərim biz durdu, yəni tiklər olmasa da onlar biz durdu. Aktorumuzu gördü rəhmətə gedən, ona görə də çox pis oldum. İnşallah uğurlu olar. Mən şoktayım. Deməyə söz yoxdur. Sən ölməyəsən. Həla. Film partlayacaq, yəni onu deyə bilərəm ki, inşallah bütün tamaşaçıları dəvət edirəm. Muradın orada döyüşləri superdir, həqiqətən deyirəm, əladır, möhtəşəmdir. Bəhram bəy, ilk treylerdən sonra zəhmət olunsa təəssüratlarınızı. Baxıdan gördüm nəsə, hoşuma gəldi. Çəkilməyə çəkildim, çəkməsin. Treyler möhtəşəmdir, həqiqətən. Mən inanmıram ki, kimsə bəyənməsin. Əla deyər şey və çox şadam, həqiqətən də çox gözəl iş olub. Hər kəs təbrik edirəm. Məncə insanlar ikinci dəfə tələb edirlər ki, bir də baxaq. Yəni mən icazə versəydi, imkan olsa da onlar 50 dəfə baxmaq istəyəcək. Çünki hər şey o qədər tez baş verirdi. Məncə bəyəndilər. Necə tələdi konkret? Treyler həqiqətən super idi. İndi baxdıq, bu dəqiqə çıxdıq 5-ci otaqdan. Həqiqətən film qəşəng qaldı. Hər vaxtınız xeyir. Treyler elə gözəl çıxdı ki, inanırsınız ki, ya bir dəqiqə şok vəziyyətdəyəm da. Hamını gözləyirəm, izləsin. Xoşum gəldi yəni. Məni səsləndirən başqa bir aktor səsləndirib məni, bir sual. Ona da təşəkkürümü bildirirəm. Yaxşı səsləndirmişsən ha məni. Necə oynamışam, elə də səsləndirmişsən. Treyler o qədər möhtəşəm idi ki, mənim hələ beynim həzm eləməyib ki, mən o barədə öz təəssüratlarımı bildirim. Bu qardaşın havada fırlanmağını mən hələ başa düşə bilmirəm ki, bu necə çəkiblər. Məncə bu müzakirə mövzusu olmalıdır. Siz necə düşünürsünüz? Mən hələ sən kimi düşünə bilmirəm, siz gəli təsirindəyəm. Təsirindəyəm. Treyler super, yəni inanıram ki, kim baxsa gəlib ən azından bir bilet də olsa alıb girib oturub baxacaq. Yəni o ləzzəti, o həzzi yaşamağa dəyər. Yəni Azərbaycan filmində Azərbaycan filmində bu kinoyla bütün kino izləyiciləri bayram eləyəcək, bunu düşünürəm. Bomba, krasavçik, əjdaha. Təbrik edirəm, əla idi, super idi. Don Marleone gözləyin, çox möhtəşəm olacaq 20 apreldən sonra. Super, Don Marleone partlatacaq. Yenə deyirəm, Azərbaycanda belə film yoxdur. İnşallah görərsiniz. Bir az zarafata girdim, həqiqətən yaxşı alınacaq. Mən Elmar bəyə öz təşəkkürümü bildirirəm və Allah'a dua eləm ki, nə yaxşı ki, bizdə belə savadlı və elmli və zövqlü rejissorlar var. Elmar, mən sizi təbrik edirəm. Don Marleone filminin treylerini izlədik. Bayaqları biraz təsir altındaydım. Treyleri izləyəndən sonra insanda bir təşnəliyim idim, susuzluq yaranır bu filmə qarşı. Yəni, mən çox istərdim ki, film mənim ondan olan gözləntilərimi doğrultsun və möhtəşəm bir şey olsun. Filmə baxandan sonra bir də bilet alın, filmə baxmaq istəyim. İnşallah premyerada filmi izləyib, filmdən bağlı ətraflı təəssüratlarımı sizlərdə paylaşacağım. Videomuzu like edib, kanala da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.